Yükünüz hər zaman daşına bilən olsun. 175 yük daşıma və evakuasiya xidməti. Xoş gördük hər birinizi. Keçən dəfə dırnaq mövzusundan çıxış eləmişdik, tez-tez qırılan dırnaqlardan danışmışdıq. Yenə o mövzudan deyəcəm, amma daha ciddi bir tərəfini demək istəyirəm. Çünki qeyd eləmişdim, yenə qeyd eləyirəm. İnsanın üzünə baxması çox gözəl bir şeydir. Üzünə, başına, saçına, dırnağına, yəni baxmamaq daha pisdir. Amma hər bir şeyi norma və normadan o tərəfə keçmək var. Bunu gələn pasiyentlərdən gördüyümdən bu mövzunu deyirəm. Baxın, dırnaqlara həddən çox qulluq eləmək heç də onun xeyrinə deyil. Məsələn, hansı ki o kimyəvi maddələrlə, zəngin gerlərdən istifadə olunur, sonra qalıcı protez dırnaqlar deyil, o dırnağı qoymaq üçün vaxtaşırı mütəmadi gedir o dırnaq qulluğu üçün. Çoxlu-çoxlu dırnaqların sürtülməsi, yonulması, vurulan üst-üstə kimyəvi maddələr və burada dırnağı zədələyir, göbələk salır, infeksiya salır, bunu demişdim. Amma daha vacibini demək istəyirəm və içində qorxutmaq fikrim yox. Sadəcə həkim olaraq bu mənim borcumdur deməliyəm. Dırnaq qulluğunda ultraviyole işıqlar alınır, orada qurudulur dırnaqlar və onları az da olsa xərçəng yaratma riski var. Bax, bu barədə diqqətli olun. Heç kəsə belə bir xəstəlik Allah qismət eləməsin. Amma nə etmək lazımdır? Özünüzü də zorla o xəstəliklərə salmayın. Çünki zaten xəstəliklərin tüğyan elədiyi bir dövrdə dırnaq baxımı dediyim kimi yaxşıdır, lazımdır, faydalıdır, amma bunu vərdiş halına gətirməyin. Yəni bir məsləhət olur, lazım olan yerlərdə istifadə edin. Bayram şənliyi falan bir yoxdursa, dırnaqlarda sakitlik verin. Qoyun dırnaqların o dəri üzünü kutikulası özünə gəlsin, bərpa olsun. Yəni dediyim kimi təkrar edirəm, o işıqlar ki, işıqda qurudulur, onların ədəbiyyat qeyd eləyir. Yəni hər gün rastlaşdığımız bir şey deyil, şükürlər olsun, amma ədəbiyyat da qeyd eləyir ki, xərçəng yaratma riski var. Bax, bu barədə diqqət olmaq lazımdır. Hər şey yaxşıdır, diqqətinizi özünüzə eləyin, amma bəzən normanı aşmayın. Sağ olun, var olun.